Salam əziz həmvətənlərim. Bəli, Avropa səfərim bitdi. Türkiyə dövlətində oldum. Başardığım qədər Azərbaycan dövlətimi təmsil etdim. Və mən bugün şadam ki, gözəl Azərbaycanımın Bakı şəhərində, Odlular yurdundayım. Eşq olsun dostlarımıza, eşq olsun xalqıma, millətimə. Gəlin, qəlbən, ürəkdən dövlətimizi sevək, dövlətçiliyimizi sevək. Bugün biz fəxr etməliyik ki, əziz həmvətənlərim, sizlərə səslənirəm. Gəlin, bugün fəxrlə söyləyək ki, biz Azərbaycan Respublikasının vətəndaşıyıq. Biz hüququ, demokratik bir dövlətdə yaşayırıq. Azərbaycan dövlətimizin qədrini bilək. Bəzi o insanlar var ki, Azərbaycan dövlətimizi sevmirlər. Çox təəssüflər. Onlar bir virusdular. Onların sözlərinə uymayaq. Biz demokratik, hüququ, dövlətin vətəndaşlarıyıq. Eşq olsun gözəl həmvətənlər.